yerindən bir 500-600 metr qalmış, maşında səs gəldi. Çəkdim qırağa, soxdum, çəkdim. Rastdan qırağa saxladım. Düşdüm, hərləndim maşının arxa tərəfinə. Böyür tərəfə keçmişdim. Maşın gəldi, girdi maşının arxasına. Sürəti çox idi, hə. Çox sürəti var idi. Dayandığımız yerdə gəldi. Bəli, dayandığım yerdə girdi. Maşın maşının arxasına dəyən kimi dalışdı. Pürdülər düşə bilmədi. Maşında sürət çox idi.